Salam, Azərbaycan dilində xəbərlər proqramı BN12.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Ölkədə gündəlik olaraq koronavirusa yoluxma göstəricilərində rekord qeydə alınır. Koronavirusa son bir sutkada 23.664 yeni yoluxma halı qeydə alınıb. 8.326 nəfər sağılıb, 42 nəfər vəfat edib. Mütəxəssislər 6-cı dalğanın pik həddinin növbəti günlərdə olmasını gözləyirlər. Ağır epidemioloji vəziyyətə baxmayaraq maska taxma göstəricisi aşağıdır. Enerji və su təchizatının tənzimləməsi üzrə Gürcüstan Milli Komissiyası Termiko və Telas şirkətində monitoring həyata keçirəcək. Buna səbəb dekabr və yanvar aylarında alınan kommunal qəbzlərə etiraz edən onlarla vətəndaşın şikayətidir. Bəzi abunəçilərin sözlərinə görə son 2 ayda alınan qəbzlərdə qeydə alınan göstəricilər sayğacların göstəriciləri ilə uyğun gəlmir və hesablar süni şəkildə artırılıb. Şikayətlərə baxdıqdan sonra Tənzimləmə Komissiyası şirkətləri yoxlamaq qərarına gəlib. Monitoring Telasi və Telmikodan müəyyən məlumat və sənədlərin tələb edilməsini nəzərdə tutur. Səhv hesablanmaların sistemli pozuntuları aşkar edilərsə, enerji və su təchizatının tənzimləməsi üzrə Gürcüstanın Milli Komissiyası müvafiq sanksiyalar tətbiq etməyi planlaşdırır. 2021-ci ilin sonunda yeni vahid hesablama sisteminin tətbiqindən sonra vətəndaşların şikayətləri artıb, bəzi istihlakçıların su pulu ödənmələri ilə bağlı oxşar şikayətlərinin olduğu üçün Telasi və Telmiko kimi su təchizatı şirkətinə də xüsusi qrupun göndəriləcəyi istisna edilmir. Gürcüstan Daxili İşlər Naziri Vaxtang Komilauri Ermənistana rəsmi səfər çərçivəsində bu ölkənin baş naziri Nikol Paşinyanla görüşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına əsasən Vaxtang Komilauri Gürcüstana göstərdiyi dəstəyə görə Nikol Paşinyana təşəkkür edib. Vaxtang Komilaurinin sözlərinə görə Ermənistan Gürcüstan üçün çox vacib tərəfdaş və dostdur. Daxili İşlər Nazirliyindən verilən məlumata əsasən tərəflər iki ölkənin təhlükəsizliyi və beynəlxalq cinayətlərə qarşı səmərəli mübarizənin aparılması məqsədi ilə Gürcüstan və Ermənistanın hüquq mühafizə orqanları arasında əməkdaşlığın vacibliyini vurğulayıblar. Ermənistanın baş naziri Nikol Paşinyan COVID-19-a yoluxmuş Gürcüstanın baş naziri İrakli Qaribaşviliyə can sağlığı arzulayıb. Vaxtang Komilaur Ermənistan Respublikasının polis rəisi Vahi Qazaryanı qəbul edib. Görüşdən əvvəl Vaxtang Komilaur nümayəndə heyətinin üzvləri və Ermənistan polisinin rəisi ilə birlikdə xidmət vəzifələrini yerinə yetirərkən dünyasını dəyişən polis əməkdaşlarının xatirə divarını önünə əkillər qoyub. Rəsmi səfər çərçivəsində nazirin birinci müavini Şalva Bedoidze, nazir müavinləri Yosep Çelice və Georgi Butxuzi Daxili İşlər Naziri ilə birlikdə Ermənistan Respublikasındadırlar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin verilən məlumata görə rəsmi görüşdə tərəflər Gürcüstan və Ermənistan hüquq mühafizə orqanları arasında mövcud əməkdaşlığın daha da dərinləşdirilməsi və inkişaf etdirilməsi ilə bağlı hazırlıq ifadə ediblər. Görüş sonunda Ermənistan polisinin rəisi Vahi Qazaryanın əmri ilə Gürcüstanın Daxili İşlər Naziri Vaxtang Komilauri və Gürcüstan nümayəndə heyətinin üzvləri əməkdaşlığın gücləndirilməsi medalı ilə təltif ediliblər. Gürcüstan məsələsi üzrə Avropa Parlamentinin məruzəçisi Sven Miksert Tbilisidə səfəri davam edir. Bugünkü görüşlərdə o qanunverici orqanın spikeri ilə başladı. Şalva Papuaşvili ilə görüş artıq başa çatıb. Sven Mikser hazırda parlament fraksiyaları və siyasi qruplarla da görüşür. Ukrayna sərhədləri yaxınlığında vəziyyətin eskalasiyasını aradan qaldırmalıyıq, lakin Putinə güc də göstərməliyik. Çünki o məhz bu dildən başa düşür. Bu barədə Avropalı parlamentari Viola von Kramon Gürcüstanın birinci kanalına ekskluziv müsahibəsində bildirib. Kramon Ukraynaya səfər edən və Kiyevə həmrəylik ifadə edən 9 deputatdan biridir. Avropa parlamentinin üzvlərindən ibarət nümayəndə heyəti Ukraynanın şərqində olub. Onlar Mariupolda vəziyyətin sakit olduğunu deyirlər, lakin vətəndaşlar ən pis ssenariyə hazırlaşırlar. Gürcüstanın birinci kanalının Ukrayna sərhədi yaxınlığındakı hazırki vəziyyətin və Rusiyanın 2008-ci ildə Gürcüstana müdaxilədən
əvvəlki vəziyyət ilə nə dərəcədə oxşar olduğunu sualını Avropalı deputat cavabında bəzi oxşarlıqlar göründüyünü, lakin Qərbin indi daha fəal olduğunu bildirib. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a qədər sağollaşıram.